Bugün Qazaxıstan parlamentinin aşağı palatasının plenar iclası keçirilib. İclasda məclisin sədri vəzifəsinə Nur Otan partiyasının sədri, Qazaxıstanın birinci vitse prezidenti Nursultan Nazarbayev tərəfindən Nurlan Niqmatullinin namizədliyi təklif edilib. Məclisin plenar iclasında palatanın bütün deputatları yekdilliklə Nur Otan millət vəkilləri tərəfindən irəli sürülən Nurlan Niqmatullinə səs veriblər. Как председатель мажилиса я отчетливо понимаю свою Məclisin sədri olaraq parlamentdə təmsil olunan siyasi partiyaların hər üç fraksiyasının, eləcə də Qazaxıstan Xalq Məclisinin deputat qrupunun fikirlərini nəzərə alaraq qanunverici prosesdə məsuliyyətimi dəqiq başa düşürəm. Bu da çox vacibdir. Çünki daimi konstruktiv partiyalar arası diyalog qəbul etdiyimiz qanunların keyfiyyətini artıracaq və ölkə rəhbərliyinin təlimatlarını yerinə yetirməyə yönəldiləcək. Qeyd edək ki, 10 yanvar seçkilərinin nəticələrinə görə 3 partiya, Nur Otan, Qazaxıstanın Akjol Demokratik Partiyası və Qazaxıstan Xalq Partiyası məclisə seçilərək müvafiq olaraq 76, 12 və 10 millət vəkili mandatını alıb. Digər 9 millət vəkili Qazaxıstan Xalq Məclisi tərəfindən seçilib. Qazaxıstan parlamentində ümumilikdə 107 deputat fəaliyyət göstərir.